Sonra fikirləşdim ki, dirisindən qorxublar da qardaşımın. İndi ölüsündən də qorxurlar ki, ona əzab verirlər. Əslən Laçın rayonundan olan silahlı qüvvələrin polkovnik leytenantı Qərib Baxşəliyev noyabrın ilk günlərində Laçın uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Qərib Baxşəliyev ömrünün 25 ilə yaxın hissəsini Azərbaycan ordusuna həsr edib. Lakin ailəsi günlərdir onun cənazəsinin yolunu gözləyir. Bacısı Sevinç xanım ailə baş komandanından xahiş edir ki, onlara köməklik göstərsin. Qardaşım 25 ildir bu hərbi sahədə idi. Keçdiyi yollar fərqli olub. Əvvəl Ali Hərbi Məktəbi bitirib 99-da. Sonra 2 il tərtərdə düşmənlə mübarizədə iştirak edib komandir kimi. Orada kəllə beyin travması alıb, qəlpə yarası. 2 ildən sonra Bakıya Naxçıvanska adına hərbi liseydə işləməyə başlayıb. 15 illik fəaliyyəti orada olub. 15 ildən sonra 2016-cı ildə o Naxçıvan şəhərinə göndərilib. 3 il ərzində o şəhərdə işləyib. Elə 2019-cu ildə Bakıya Ali Hərbi Məktəbə müəllim kimi göndərilmişdir. Hərbi tarixdən dərs deyirdi. Elə bu anda sentyabr ayında biz vətən müharibəsinə hazırlaşdığımız dövrdə elə Həlmin Ali Məktəbdən ora göndərilmişdir vətən müharibəsinə. İlk gedişi Goranboydan başladı onun ilk işi, ilk mətənə qulluğu. Demək, Goranboy rayonundan başladı, Qubatlı rayonuna qədər onun döyüş yolu gedir. Demək, bizi sakitləşdirirdi ki, biz, mən arxa cəbhədəyəm. Demək, mənim qardaşım böyük bir alayın komandiri olubdu, qəhrəmanlıq göstəribdi. O bunu bizdən gizlədib ki, biz sadəcə narahat olmayaq. Uzun bir yol keçib, qəhrəmanlıqlar göstərib, torpaqlarımızın uğrunda mübarizə aparıb. İndi qismət yazı, alın yazısı, o bu zirvəyə ucalıb, şəhidlik zirvəsinə. Sadəcə bizi üzən odur ki, qardaşım qəhrəmancasına həlak olsa da, nəşri düşmənin əlindədir. Biz onun nəşrinin gətirilməyini istəyirik. Buna görə də Ali Baş Komandanın əsgəri olan qardaşım Polkovnik Leytinan Baxşəliyev Qəribin nəşrinin gətirilməsini istəyirik. Bu işdə bizə köməklik göstərməklərini istəyirik. Bilirsiniz, onun 83 yaşlı qoca atası, 3 övladı var, gözü yoldadır. Yəni, vətən uğrunda qardaşım həlak olub. Ona görə də vətən torpağına gətirilsə, təhvil verilsə, biz də sakit olarıq, biz də fəxr eləyərik şəhidimizlə ki, uğur qazanıb, vətən uğrunda şəhidlik zirvəsinə qalxıb, 25 illik hərbi fəaliyyətini vətən uğrunda şəhidliyə sərf eləyibdir. Sevinç xanım qardaşın şəhid olması barədə xəbəri erməni saytlarından oxuyub. O deyir ki, qardaşın şəhid olması ilə qürur duyur. Bilirsiniz, dördü bu düşmənin saytı yaydı bu xəbəri. Bilirsiniz, mən pis olsam da o saytlara baxırdım. Çünki qardaşım haqqında hansısa məlumatı əldə etmək istəyirdim. Bilmək istəyirdim ki, necə olub, nə tər olub. Ürək ağrısı keçirsəm də onlara baxmaq istəyirdim. Bilmək istəyirdim ki, qardaşım necə həlak olubdur. Düzdür, düşmən düşməndir, düşmənliyini eləyəcək, o mənə acıq verəcək. Əvvəl pis oldum, fikirləşdim ki, qardaşımın nəşi ilə də əzab verirlər nəşinə. Sonra fikirləşdim ki, dirisindən qorxublar da qardaşımın. İndi ölüsündən də qorxurlar ki, ona əzab verirlər. 23 gündə hələ qardaşımın nəşini qaytarmırlar. Demək, mənim qardaşım onlar üçün qiymətliymiş də. Onlar mənim qardaşımın ölüsündən də qorxurlar. Düşmən düşmənçiliyini eləyir. Mən yenə deyirəm, baxmayarıq ki, mən zəif bir məxluqam. Amma mən o mərd qardaşın, qəhrəman qardaşın, demək, mərd bacısıyam ki, mən onlara baxa bilmişəm. Ürəyim ağrısa da, parçalansa da, onların hamısını baxıb seyr eləmişəm, bilmişəm ki, qardaşım hansı vəziyyətdə şəhidlik zirvəsinə qalxıbdı. O ermənilərə çox əzab verib, çünki o Goranboydan başlayıb, Qubatlıda qutarıbsa, demək ermənilərə dağ çəkib də, onları torpağımızdan qova-qova gedib orada, addım-addım onları itəliyib və o əraziyə gəlib çatıb, o əslən Laçının olduğu üçün o az qalmışdı, deyir, Laçına giririk. Az qalıb, bizdəyik, deyirdi. Yəni, elimizi deyirdi, bizdəyik. Ona görə yəqin ki, o düşmənlər onu tanıyırmışlar, bilirmişlər ki, onları çox məhv eləyib, onları çox uzaqlaşdırıb torpaqlardan. Bəlkə də ona görə bunun nəşindən belə heyif alırlar. Mənə elə gəlir.
Peşmançılık hiss oldu mu ki, məsələn, kəşk etməzdi, kəşk? Bilirsiniz, bəlkə o zabit olmasaydı, mən peşman olardım. O bunun sənəti idi. Mən ona deyə bilməzdim ki, o niyə gedib, o niyə vuruşub. O, onun sırf sənəti idi. O bu sənəti seçmişdirsə, demək, irəlidə olmalıydı. Başqa yol yoxdur. O onun sənətidir. Hər kəs öz sənətini işləyir. O da onun sənətidir. Bircə onun xüsusiyyəti vardı ki, o işi evə gətirmirdi. Bizim onun işi haqqında heç bir məlumatımız olmayıb. Biz onu belə tanımamışdıq. Biz onu təlim verən bir müəllim kimi bilirdik. Biz bilmirdik ki, o bir alayın komandiridir. Onun öhdəsində bir belə əskər var, mavim var, yəni zabitlər var, əskərlər var. Biz bunu bilmirdik. Məsələn, heç benzin keçirmişsiniz ki, bəlkə nəşi verməsələr necə olacaq deyə? Bilirsiniz, gözləmək çox pis şeydir. Ona görə nəşrini çox istəyirəm gətirilməyini, çox istəyirəm. Ona görə Ali Başkomandamıza, Mehriban xanıma, vitse prezidentimizə müraciət edirəm ki, bizim yaramız heç olmasa bununla sağatsınlar. Qaysaq bağlayıb yaramız, gözləmək çox pis şeydir. İnsan ölər, torpağa verilər. Gözümüz elə yoldadır, saati güdürük, yola baxırıq ki, görən nə vaxt gələcək, görən nə vaxt gətiriləcək. Bilirəm, əvvəl-axır Ali Başkomandan öz əsgərinin nəşini onların əlində qoymaz, alıb gətirəcək. Amma bunun bir az tez olmanı çox istəyərdim. Qardaşıma tez qovuşmaq istəyərdim. Bir necə bir hissi ki, məsələn, şəhər bacısı olmaq nə deməkdir? Demək, mən əgər xalqın içinə çıxıramsa, bununla qürur hissi keçirirəm. Şəhid bacısıyam. Amma evimizə girəndə qürurum sınır. Mən qardaş itirmişim. Və onun üç balası var. Mən onların üzünə baxa bilmirəm. Onlar atasız qalıb. Yenə deyirəm, xalqımı sevindirdi qardaşım. Amma ailəmizi sevindirmədi. Düzdür, qürur hissidir. Şəhidlik zirvəsinə hər adam qalxa bilmir. Bu, onun alın yazısı idi. Bu, onun əməli idi ki, o şəhid oldu. Bu zirvəyə qalxdı.